Həmas təşkilatlanması ilə İsrailin kəşfiyyat qurumlarının müəyyən əlaqəsi olubdur vaxtilə. Bəlkə də onu elə Hizbullaha qarşı bir alternativ təşkilat kimi formalaşmasında, yəni Hizbullahın o dərin radikalizminə qarşı bir qədər daha dözümlü bir əks qüvvə yaratmaq, güc balansı yaratmaq üçün müəyyən əlaqələr olubdur və biz zaman-zaman bunu eşidirik, məlumatlarımız olur, amma Hizbullah tamamilə fərqli bir təşkilatlanma idi və birbaşa İranla əlaqədar təşkilatlanma idi. Amma Hizbullahın təşkilatlanması məhzəb identikliyi üzərindən idi. Ona görə də Eşad mənim dediyimdə həqiqət ola bilər. Yəni, bax, mən dedim, Livanda yaşayan icmalardır. Xristiyan icmasıdır, Şiə icmasıdır, Sünni icmasıdır və s. Yəni, Hizbullah əsas etibarilə Livanda yaşayan o Şiə icmasının təşkilatlanmasıdır. Bu mənada indi biz nəyin şahidi oluruq? Hizbullahın yaşadığı ərazidəki 1 milyon 200 min, təqribən 1 milyon yarıma yaxın əhali yaşayır. Bunların Hizbullah ayrıca orada dövlət imiş Livanın tərkibində. Məsələn, özünün xüsusi yanğın söndürmə xidmətindən tutmuş, fövqəladə demək vəziyyət zamanı xidmətlərindən tutmuş, az qal özünün polisinə qədər, hər cür gömrüyünə qədər, yəni dövlət içərisində bir dövlət. Bu mənada Eşad mənim fikirlə haqlı ola bilər. Amma mənə elə gəlir ki, bu oyun bir qədər daha dərin oyundur və indi bayaq yaxşı sual verdiniz ki, İran İsrail münasibətləri. Əlbəttə ki, bu münasibətlərin necə olduğunu biz görürük. Amma bir də bir məsələ var. İran və regionda, İranın iradəsinin üstündə, İsrailin iradəsinin üstündə, Ərəb dünyasının iradəsinin üstündə başqa bir iradə var. Məhz müharibəni başladan da Masad dünyanın ən deməli bacarıqlı tutaq ki, kəşfiyyat və əks kəşfiyyat təşkilatlanmalarından biridir İsrail dövlətinə mənsubdur. Doğrudurmu? Necə oldu ki, demək, Həmasın hücumundan onun xəbəri olmadı, bu mümkün deyil. Necə olur ki, Həmas lideri İrana gəlir və İranın içərisində olan Masadın agentləri vasitəsindən onun yeri çox dəqiqləşdirilir, müəyyənləşdirilir. Bayaq artıq Netanyahu etiraf etdiyi kimi İranın hər nöqtəsinə əl çatır və birdən-birə İsrailin xəbəri olmadı ki, Həmasın demək İsrailə hücumu olacaqdır, girovlar götürəcəkdir. Bax, burada mənə elə gəlir ki, ani qərardır və bu qərarı verən də İsrail və İranın o cümlədən Ərəb ölkələrinin iradəsindən yüksəkdə duran iradədir. Amma mütləq İran vasitəsindən. Bax, biz burada gələcəyik Pezeşkanın artıq açıqlamalarına. Bu, mən elə gəlir ki, Yaxın Şərq və Ağdəniz hövzəsi ölkələrinə nəzarəti itirməmək üçün Amerika Birləşmiş Ştatlarının aldığı qərardır. Çünki müharibədən bir neçə gün əvvəl İsrailin prezidenti Türkiyəyə gələcəkdi. Türkiyədə Ağdəniz üzərindən Avropaya yeni nəqliyyat dəhlizi müzakirə olunacaqdı. Türkiyə-İsrail münasibətlərinin inkişaf tarixində yeni bir mərhələ başlayacaqdı. İkincisi, Ərəb ölkələrlə İsrail hazırlaşırdı ki, Səudiyyə ilə görüş ərəfəsində. Buzlar əriyirdi, yəni Ərəb ölkələrlə. Böyük Abraham müqaviləsinə hazırlaşırdılar və bunun fəlsəfəsi ondan ibarət idi ki, hər ikimiz İbrahim peyğəmbərin evlatlarıyıq, yarı İsmail, yarı İsaqın evlatlarıyıq, ona görə biz birləşməliyik. Və burada da mühüm, ikinci bir mühüm nəqliyyat dəhlizi açılırdı. İndi biz deyirik ki, yeni dünyada yeni nəqliyyat dəhlizləri. Bu demək, Bəsrə körfəzindən gəlib, İraqın şimalına qədər Tigritə qədər gələcəkdi bu yol. Artıq başlamışlar layihələndirməyə. Tigritdən keçəcəkdi Kərkük üzərindən Türkiyənin cənubuna Ovaköy. Ovaköydən yol şaxələnəcəkdi. Bir Avropaya doğru, bir Qaradənizə doğru. Yəni, şimal və qərb marşrutları üzrə bütün Ərəb dünyasının, o cümlədən İsrailin qazının Avropaya nəqli, Türkiyədə olan neft kəmərləri, ya xatırlayırsa biz bir vaxt çox fəal şəkildə Nabokko layihəsini müzakirə edirdik. Yəni Nabokkonun yenidən deməli bərpası məsələsi idi. Şübhəsiz ki, bu zaman nə baş verəcəkdi? Amerika hegemoniyası Ağdəniz sövdəsi və Yaxın Şərqdə bitəcəkdi. Yəni artıq nə Misir, nə Yunanistan, nə Türkiyə tutaq ki, nə İsrailin Amerikadan elə bir asılılığı olmayacaqdı. Demək ki, nə etmək lazımdır? Yeni müharibə yaratmaq lazımdır. Bu müharibə üçün səbəbiyyəti kim verdi? İrandakı bəzi güc mərkəzləri, mən demirəm, İran dövlətini tam eləmirəm. Ona görə də bax, belə bir reallıq yarandı. Hazırda isə artıq bu İsrail dövləti üçün, dərin İsrail dövləti üçün bir fürsət idi. Madəm ki, günah məndə deyil, madəm ki, belə bir məsələ var, mən də sərhədlərimi genişləndirim və yaxud bütövlükdə bu təhdiddən qutarım. Nəyə görə? Bilirsiniz ki, Ariel Sharon İsrailin böyük dövlət xadimidir və hələ qərar qəbul etdikdən sonra 1945-ci ildə Ariel Sharon əsgər kimi savaşıb, ondan sonra
İsrailin dövlətinin yaradılması, müdafiə naziri olubdu, baş naziri olubdu, bütün vəzifələri İsraildə tutmuş bir adamdır. Günlərin bir gün bundan soruşurlar ki, sizcə sizin qurduğunuz bu dövlət nə qədər yaşayacaq, deyir, birinci məğlubiyyətin nə qədər, Ariel Sharon deyir, birinci məğlubiyyət nə qədər. Yəni, İsrail başa düşür ki, məğlub olsa artıq belələrin çoxluğu... Bəli, birinci məğlubiyyət onun sonudur. Ona görə də əhəldə bir vahimə yaranmışdı. Birdən-birə dinc əhalini girov götürdülər və bu hər bir vətəndaşın təhlükəsi. Dərhal nə baş verdi? Baxın, Avropaya köç başladı bu hadisədən sonra. Əhali geri qayıtmağa. Halbuki İsrail Avropada, eləcə də post-sovet məkanından olan vətəndaşları cəlb eləyərkən və yaxud yəhudi olan və olmayan, yəhudiliyi qəbul edən hər bir şəxsə İsrail vətəndaşlıq verirdi. O cür yığıldı da 10 milyon insan ora. Bugün təqribən 10 milyona bir qədər çox əhalisi var İsrailin o şəkildə. Ona görə də əks proses başlayarsa, yəni orada əhali olmayacaqsa, yəhudi olmayacaqsa o dövlət kim qoruyacaqdır? Ona görə mən düşünürəm ki, İsrailin də burada özünə görə mövqeyindən ibarətdir ki, mən tam təhlükəsizliyimi təmin eləməliyəm. Həm dövlət kimi, həm də vətəndaşlarımın təhlükəsizliyimi.